Havalar çox isti olsa da biz sizə burada Blumolda Amerikan waffle-dayıq. Təbii ki, sizi sərinləşdirəcək kokteyl təqdim edəcək. Əlbəttə ki, Tural bəylə bərabər. Sabahınız xeyir olsun, Sabahınız Tural xeyir, bəy. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkürlər. Görək bizə bu gün Tural bəy az da olsa hazırlıqlara başlayıb artıq. Hansı kokteyli hazırlayacaq? Bu gün sizlərlə bir yerdə Oreo milkshake hazırlayacağıq. Yəni milkshake standartlara uyğun olaraq hər kəs bilir ki, dondurma, buz və süddən ibarətdir. Sadəcə istəyən insanlar fantaziyalarını artırıb əlavələr edə bilərlər. Biz də ona uyğun bu gün Oreo milkshake hazırlayacağıq. Bəli, məhz Tural bəy də bu gün bizim üçün fantaziyasını işə salaraq fərqli milkshake hazırlayacaq. Elə isə başlayaq. İlk növbədə deyək ki, nələr qatılacaq tərkibinə? Bizə lazım olacaq buz, ən əsas. Bəli, süd, dondurma, damla şokoladı, əlavə dad, bəzək vermək üçün və çox yerdə sirop istifadə edirlər, şokolad siropu. Sadəcə biz sırf şokoladın özündən də istifadə edəcəyik ki, dadı daha yaxşı olsun, bəli. Başlayaq elə isə. Buyuraq. Həm sərinlik, həm ləzzət. Milkshake-imiz hazır oldu. Təbii ki, dadına baxaq. Xoş olsun. Çox möhtəşəm. Təşəkkürlər. Milkshake-in dadı da ona qarışıb. Çox gözəl bir dada mənə gəlib. Təşəkkür edirəm. Çox sağ olun. Xoş olsun. Siz sağ olun ki, gəlmişsiniz. Biz də dəvət etmişsiniz. Çox sağ olun. Dəyərli izləyicilərimiz, yayın ən ləzzətli, ləziz şirniyyatlarını və eyni zamanda da kokteyllərini məhz Tele Səhərin mətbəxinə baxın. Bizlə bərabər siz də hazırlayın. Sağ olun, sabahlarınız xeyirli olsun.